Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilər. Ümid edirəm keyfiniz yerindədir və hər şey qaydasındadır. Bugünkü videoda mövzumuz TikTok izləyicilərini artırmaqdır. Elə isə vaxt itirmədən keçək videomuza. İstifadə edəcəyimiz proqramı hal-hazırda ekranda görürsünüz. Amma hər ehtimala qarşı videonun açıqlama hissəsində də link qoymuşam. Hər şeydən əvvəl gəlin TikTok hesabına nəzər salaq. Profilə daxil oluruq və hal-hazırda bu hesab mənim sırf bu proqram üçün açdığım yeni hesabdır. İzləyiciləri hesabın adını və nə qədər insanı izlədiyimizi yadımızda saxlayaq ki, daha sonra nə qədər dəyişiklik olduğunu bilək. İndi isə proqrama daxil olaq. Burada iki cür qeydiyyatdan keçmək olar. Birincisi Gmail vasitəsilə, ikincisi isə anonim olaraq. Biz anonimi seçək. Daha sonra bura istifadəçi adınızı yazmalıyıq. Onu qeyd edeyim ki, proqram heç bir şifrə tələb eləmir və burada qeydiyyatdan keçmək üçün ən azı hesabınızda bir paylaşılmış video olmalıdır. Və artıq proqrama daxil olduq. Burada yuxarı hissədə qazandığımız coinləri, aşağıda isə qazandığımız izləyiciləri görmək mümkündür. Coin qazanmaq üçün sadəcə qarşınıza çıxan insanları izləməlisiniz. Hər bir nəfəri izləmək bizə 3 coin qazandırır və onu qeyd edeyim ki, hesabınıza izləyicilər göndərmək üçün sizin ən az 30 coininiz olmalıdır. İndi isə sürətli bir şəkildə 30 coin toplayaq. Beləcə bizə lazım olan qədər coin toplamış olduq. Burada yuxarıda proqrama 5 ulduz verib 10 coin qazanmaq mümkündür, onu da yerinə yetirək daha sonra izləyicilərə göndərməyə başlayaq. Artıq yetərincə coinimiz var və öz hesabımıza izləyicilər göndərə bilərik. Sadəcə yuxarıdakı düyməni aktiv etməklə öz hesabımıza izləyicilər göndərməyə başlayırıq. Aşağı hissədə qazandığımız izləyiciləri göstərir. Və hal-hazırda bildirişlər də gəlməyə başladı. Proqramın dediyinə görə biz 18 izləyici qazanmışıq. İndi isə keçək TikTok hesabına görə nə qədər izləyici gəlir. Bizim 8 izləyicimiz var idi və hal-hazırda 26 izləyicimiz var. Bu deməkdir ki, doğrudan da 18 izləyici gəlib. Və beləcə buradan coinlər toplayıb öz hesabınızı gücləndirə bilərsiniz. Bugünlük deyəcəklərim bu qədər idi. Digər videolarda görüşmək ümidi ilə sağlıqla qalın.